Sumqayıt şəhərində baş verən dəhşətli qatil hadisəsinin bəzi təfərrüatları məlum olub. Hadisə şəhərin Gecəqondu məhəlləsi ev 419-da baş verib. Öldürülən 36 yaşlı Leyla Muradovanın anası Zivər Səfiyeva bildirib ki, onların evində söz-söhbət həmişə olub. Hətta bu yaxınlarda anası onu boşaltdıracağını deyib. O, karşı tərəf isə qız anasını əmin edib ki, söz-söhbət bir daha olmayacaq. Ancaq 4 il ərzində ər Leyla Muradovaya olmayan işgəncələr verib, hətta banklardan kredit götürərək qadını məcbur edirmiş ki, anan ödəsin. Ötən gün isə 36 yaşlı qadın artıq bezdiyini və həyat yoldaşı olan Balafər Muradovanın hərəkətlərindən təngə gəldiyini deyib. Məlumata görə Balafər Muradov 4 illik həyat yoldaşının başını kəsdikdən sonra qızını da götürərək Cəllabada qaçıb, sonra isə könüllü olaraq polisə təslim olub. Qeyd edək ki, 26 iyun tarixində 36 yaşlı Leyla Muradovanın öldürülməsi barədə şəhər prokurorluğundan məlumat daxil olub. Sumqayıt şəhər prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalar zamanı 1993-cü il təvəllüdlü Balafər Muradovun aralarında yaranmış mübahisə zamanı arvadı Leyla Muradovaya çox saylı bıçaqlar xəsarət yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Balafər Muradov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda Sumqayıt Şəhər Prokurorluğunda cinayət işi üzrə ibtidai istintaq hərəkətləri davam etdirilir.